Qazaxıstanda qarışıq döyüş növləri üzrə M1 Challenge 59 yarışı keçirilib. Azərbaycanın yarışda MMA üzrə dünya və Avropa çempionu, dünya kubokunun qalibi Baku Fighters klubunun idmançısı Zaur Hacıbabayev təmsil edib. 93 kilogramdan yuxarı çəkdə çıxış edən Hacıbabayev İspan David Traliero'nu texniki nokautla məğlub edib. И там Азербайджан занял второе, достойное второе место. Я свою победу посвящаю Азербайджану за эти европейские игры. Спасибо вам большое. Bu sizə çatdırmaq istədiyimiz sonuncu idman xəbəri idi. Bugünlük bu qədər. Sabah eyni vaxtda yenidən görüşmək ümidi ilə. Özünüzü qoruyun.